Livanda partlayış baş verəndən sonra Azərbaycan Livana yardımlar ayırdı və bu bir xeyli müzakirə səbəb oldu bu yardımların ayrılması. Çünki Livanda yaşayan insanların əksəriyyəti erməni əsillidirlər. Yəni bu müzakirə səbəb oldu. Sizin fikrinizcə Azərbaycanın bu dövlətlərə yardımlar ayırması siyasi cəhətdən nə qədər doğrudur? Mən onu doğru hesab eləmirəm, açım desəm. Çünki Azərbaycanın özündə əhalinin vəziyyəti çox pisdir. Əhalinin güzəranı getdikcə pisləşir. Biz onu hamımız bilirik. Burada yalan danışmağın bir mənası yoxdur. Yəni ki, bu koronavirus da xüsusilə də əhalinin vəziyyətini daha da ağırlaşdırdı, iqtisadi vəziyyəti daha da belə pisləşdirdi və onun əleyhinəyəm ki, yəni bizim 100 manat, 100 manat bizim insanlardan cərimə yığmaqla və 190 manatı heç düzəməli insanlara, ehtiyacı olan insanlara vermədilər. Amma Livana yardım göndərilir. Bu nə qədər düzgündür? Bu o vaxt doğru olardı ki, Azərbaycan birinci öz əhalisinin güzəranını, vəziyyətini təmin eləsin, əhalinin vəziyyətini yaxşılaşdırsın. O deyir, əvvəl evin içi, sonra çölü. Ondan sonra hansı ölkəyə yardım göndərsə, bu da bizim bir başucalığımız olardı ki, biz beynəlxalq humanitar aksiyalarda iştirak edirik. Amma bizim özümüzün əhalinin yardıma ehtiyacı var. Digər tərəfdən biz qlobal siyasət yeridən dövlət deyilik axı. Əgər bunu Fransa eləyirsə, ki Fransanın məsələn keçmiş koloniyasıdır və Fransa orada yenidən özünü istəyir ki, möhkəmlənsin. Bunu Türkiyə eləsə, Rusiya eləsə, Amerika, Avropa Birliyi bu anlaşılandı. Çünki bunların özlərində əhalisinin rifah halı normaldır və beynəlxalq ambisiyaları olan qlobal siyasətdə aktiv iştirak edən dövlətlərdir. Amma Azərbaycanın özünün dediyim kimi əhalisinin vəziyyəti belə bir çətin şəraitdə o 1 milyon dollara bir çox ehtiyacı olan insanlara yardım eləmək olardı, bunu da demək lazımdır. Belarusiyada baş verən prezident seçkilərindən sonra ölkədə də bir qarşılıq yaranıbdır. Ümumiyyətlə, bu hadisələr Azərbaycanda baş verə bilərmi? Yəni, Azərbaycanda da eyni belə bir müxalifətin aktivliyi və müxalifətin qələbəsindən sonra seçkilərin saxlaşdırılması ola bilərmi? Bilirsiniz, hər bir ölkədə baş verən proseslər ayrılıqda nəzərdən keçirməlidir. Çünki əhalinin dünya görüşü, mentaliteti, oradakı siyasi qüvvələrin nisbəti, hakimiyyətin nə qədər xalq qarşısında etimad qazanıb-qazanmaması, müxalifətin dayaqlarının nə qədər möhkəm olub-olmaması, xarici qüvvələrin burada maraqları və bir çox başqa faktorlar bu məsələlərdə rol oynayır. Belarusda, əlbəttə ki, Belarusda bir post-sovet ölkəsidir, Azərbaycan kimi, bizim oxşar cəhətimiz budur və təbii ki, Rusiya burada hakimiyyətdə, yəni ki, kimin olmasında çox maraqlı olan bir qüvvədir və sir də deyir ki, elə Belarusun özündə də artıq rəsmi versiya kimi səsləndir ki, bu proseslərin arxasında Rusiya dayanır və bu baxımdan da əgər Rusiya istəsə, ilk növbədə Rusiya. Rusiya istəsə hansı ölkədə bir vəziyyəti dəyişmək, ora müdaxilə edib əlbəttə ki, proseslərdə qızışdırıcı rol oynaya bilər. Yəni, bu faktdır. Azərbaycanda da Rusiyanın böyük təsirləri var. Bunu dövlət başçısı özü etiraf edir ki, bizdə 5-ci kolon var. Yəni, bu baxımdan da, burada da əlbəttə ola bilər. Əgər Rusiya ilə hakimiyyət arasında narazılıq olarsa, müxalifət qüvvələri nisbətən möhkəmlənib ki, indiki şəraitdə əhalinin rifah halı çox aşağıdır, əhalinin narazılığı böyükdür. Bunu öz tərəflərinə çəkə bilsələr və başqa bir vasitələrinə və xarici dəstək olarsa, burada da əlbəttə ki, mümkündür. Yəni, Belarusda heç kim gözləmirdi ki, 26 il Lukashenko avtoritar bir rejim yaradıbdı və belə bir proseslər birdən-birə qızışdı. Bu da əlbəttə gözlənilməz oldu. Demək ki, həmin o 5-ci kolon varsa, Rusiya istəsə elə o 5-ci kolonu burada ayağa qaldırıb devirə bilər. Yəni, dövlət başçısı özünü 5-ci kolonla qarşı durmada görürsə, demək onlar prezidentin əleyhinədirlər və Rusiya bağlı qüvvələrdirsə və digər xarici qüvvələrə həmin 5-ci kolonu ayağa qaldırıb burada bu fəaliyyətləri eləyə bilərlər, əlbəttə, mümkündür. Eyni zamanda Türkiyənin Azərbaycanda hərbi baza yaradılması mövzusu gündəmdədir. Sizin fikrinizcə siyasi cəhətdən doğrudurmu? Əlbəttə doğrudur, əlbəttə doğrudur. Çünki son hadisələrdən sonra biz bir daha əmin olduq ki, bizim beynəlxalq siyasətdə həqiqi bir dostumuz olan dövlət var, bu da Türkiyədir və Türkiyənin Azərbaycana dəstəyi çox vacibdir və bizim hansı dövlətlər o sözdə dostluq, qardaşlıqdan dəm vurursa, biz bunun əməli bir görmədik, yəni ki, fəaliyyətdə. Amma Türkiyə Ermənistanla sərhəddə qırıcılar qaldırdı, Azərbaycanla böyük hərbi təlim keçdi, Türkiyə Xarici İşlər Nazirliyi Ermənistanın pisləyən hərəkətini bəyanat verdi və s. və ilaxır. Azərbaycan Müdafiə Nazirinin
nümayəndə heyəti, nazir müavini getdi, Türkiyədə görüşlər keçirdi. Yəni bu böyük bir məsələdir. Bu həm də Türkiyənin məsələsidir. Çünki biz o Türkiyə ilə qardaş dövlət olaraq bu təkcə qardaşlıq məsələsi deyil, eyni zamanda burada siyasi maraqların üstünə düşməyi də var. Çünki bu Tovuzdan keçən o xətləri, enerji xətləri Türkiyənin enerji təhlükəsizliyində və Avropanın enerji təhlükəsizliyində rol oynayan məsələlərdir. Türkiyə burada həm öz maraqlarını müdafiə eləmiş olur, həm Azərbaycanın maraqlarını müdafiə eləyir və bizim doğrudan da ümid yerimiz Türkiyədir. Türkiyənin xaricdə 22 səfər və hərbi bazası var. Doğrudur, məsələn, belə fikirlər də hərdən düşünmək olar ki, Türkiyə NATO üzvüdür. NATO ona icazə verəcəkmi gəlib belə bir fəaliyyət göstərsin, çünki bu hərbi bazanı açmağı. Amma Qətər misalı var, məsələn, Qətərə qarşı o 5 körfəziyanı ölkə Amerikanın təhriki ilə ki, blokadaya başlayanda Türkiyə orada hərbi bazasını açdı. Demək ki, Türkiyə Amerikanı da göz önünə alıb, Rusiyanı da, NATO-nu da, zaten NATO ilə münasibət formaldır. Türkiyə Suriyada, Livanda, Libyada tək qalanda NATO-na kömək eləmir. Demək ki, bu Türkiyə NATO-nu, Rusiyanı, Amerikanı istəsə, əlbəttə göz önünə alıb bu hərbi bazanı aça bilər. Bu iki dövlətin şəxsi məsələsidir, buna heç kim müdaxilə eləyə bilməz. Əgər biz mövqeyimizdə möhkəm dayanıb bunu istəsək, bu mümkündür, hər şey mümkündür. Bəs 5-ci koloniyanı hərəkətə keçərsə, Azərbaycan tərəf nə etməlidir? O həmişə olub da olacaq da bu cür maniyələr. Bunlar çünki elə səslər gündəmdə artıq başlandı fikirlər səslənməyə. Əks iddialar ki, Türkiyə bura gəlməsin, Türkiyə bura gəlməyi Rusiya Azərbaycan münasibətləri hətta millət vəkillərinə məsəf eləməmsə belə bir bəli, fikirlər səsləndirildi. Demək ki, bu qarşı duran qüvvələr hər zaman var, olacaq da. Amma əsl o Türkiyənin belə deyək, qardaş dövlət olduğunu dərk eləyib, Azərbaycanın qardaşı, dostu olduğunu və Türkiyənin burada hərbi bazasının yaradılmasının vacibliyini dərk eləyən bütün insanlar, sıravi insanlardan tutmuş o vicdanlı siyasətçilərə qədər, müxalifət, iqtidar fərqi yoxdur. Bu məsələdə yekdilliklə möhkəm dayanmalıdırlar və bu məsələnin arxasında durmalıdırlar. O zaman 5-ci kolon heç bir şey eləyə bilməz. Yəni, mən inanıram ki, bu ölkədə millətçi, türkçü, ölkənin maraqlarını düşünən qüvvələr də kifayət qədərdir. Onlar imkan verməməlidir ki, o 5-ci kolonun pozucu qüvvələr bu məsələdə mani olsunlar. Kimdir bu 5-ci kolon? Valla onu gələn bu ölkənin xüsusi xidmət orqanları cavab versin bu suala. Biz təxminlər eləyirik. Amma ictimai bir iddianı səsləndirmək üçün gərək əlimizdə sübutlar, faktlar olsun. Bizim də təxmin elədiyimiz insanlar var ki, bunlar hətta danışıqlarından, hərəkətlərindən, hətta etiraf eləyirlər və bununla fəxr də eləyən insanlar var ki, biz Rusiyaya bağlıyıq, biz arxamızda Rusiya dayanır və s. Və hər zaman da anti-Türk, anti-Azərbaycan, anti-milli bir ideyalarla çıxış eləyirlər. Amma dövlət başçısı bir tezis qoyub ortaya, iddia qoyub, qoy onu bu ölkənin xüsusi xidmət orqanları araşdırsın, çıxartsın ortaya. Bizim hamımızın maraqlıdır ki, bu 5-ci kolon bu kimdir, nə ilə məşğul olur və bunu həm lazım bilsələr ictimaiyyətə açıqlasınlar, ən əsası da dövlət başçısının masasının üzərinə qoysunlar olan dosyalarını ki, bu adamlar bu ölkədə pozuculuq fəaliyyətindən məşğul olurlar və xarici qüvvələrin təhriki ilə və burada bu cür təhribatlarla məşğul olurlar.